Türkiye'deki meşe yangınlarına göre sevincinin həddi hüdudu olmayan ermeniler elə həyasızlıqda da sərhəd tanımırlar. Sosial şəbəkələrdə yayılmış növbəti görüntülər bu xalqın nümayəndələrinin ən yüngül şəkildə desək iyrənç xislətini növbəti dəfə göz önünə sərib. Belə ki, sosial şəbəkədə ermeni qadın Türkiye'de yaşayan ermənilərə müraciət edərək onların yangının sönməsinə imkan verməməyə çağırıb. Üstəlik bu iyrənç çıxışın müəllifi yangının nə az nə çox vətən müharibəsinin davam etdiyi günlərin sayı qədər 44 gün davam etməsini istəyib. Bu çıxışı haqlı olaraq bütün bir xalqın şüuruna hopmuş faşizmin, riyakarlığın və ən əsası türkofobiya abidəsi hesab edə bilərik. Görünür faşizmi xalq olaraq sevən oğurluq talancılıqla məşğul olduqları halda özlərini riyakarlıqla dünyanın ən məzlum xalqı kimi qələmə verən ermənilər üçün dünyada müqəddəs olan hörmətə layiq heç bir anlayış qalmayıb. Daha ətraflı oxu azın təqdim etdiyi növbəti materialda.